Hər vaxtınız xeyir olsun. İstəyirik izləyicilər, diqqət mərkəzindəsiniz. Studiyada Nigar Sabirqızı da Azərbaycanla sülhə hazır olduğunu deyən Ermənistandan yeni iddialar irəli sürülməkdədir. Azərbaycanın ərazi bütövlüyünü tanıdığını deyən Paşinyan və komandasının əməldə başqa cür davrandığı ortaya çıxır. Yeni iddialar hazırlayan və bəzi Avropa təşkilatlarından da dəstək alan Ermənistanla münasibətlər necə olacaq? Siyasi şərhçi Zaur Məmmədovla müzakirə edirik. Xoş gəlmişsiniz Zaur Məmm, studiyamıza xoş gördük sizi. Zaur Məmm, Ermənistanın son addımlarına baxanda yeni iddialar ortaya atdıqları və yeni planlar qurduqları məlum olur. Məsələn, götürək elə güya Qarabağ ermənilərinin hüquqlarını müdafiə edən komissiyanın yaradılması və güya ki, bu erməniləri Qarabağa qaytaracaq bu komissiya və yaxud Şahramanyan, hansı ki olmayan bir qurumun ləğvi ilə bağlı fərman imzalamışdı. İndi yeni dövlət naziri təyin edir öz aləmində. Paşinyan isə bir tərəfdən deyir ki, biz Azərbaycanla sülhə hazırıq. Yəni, bir-biri ilə təzad təşkil edən bu hadisələr nə baş verir? Bəli, Ermənistanın əsas niyyəti bugün Nikol Paşinyanın əslində, manevr edərək Ermənistanın hərb sayısında gücləndirmək, siyasi sahədə isə qərb institutları ilə daha da sıx belə deyək, əməkdaşlıq quraraq, hətta həm də Rusiya bəhanəsi adı altında, əlbəttə ki, gələcəkdə Azərbaycana torpaq iddialarını davam etdirməkdən ibarət ola bilər. Çünki bir tərəfdən Ermənistanın ki, qeyd etməsi, bəli, onlar sülhə hazırdırlar, onlar Almata sazişinə sadiqdirlər, onlar üç tərəfli bəyanatdan sonra oradakı müxtəlif belə deyək də, bəndlərin həyata keçirilməsinə razıdırlar. Amma biz buradan bura görürük ki, yəni bu dövlət üç tərəfli bəyanatı heç yerinə yetirməyibsə, bunun Almata sazişi ilə bağlı bu ölkənin, bunun Azərbaycan və Ermənistanın arasındakı münasibətlərin normalaşmasına dair sənədindən bağlı, gələcəkdə fərqli rakursdan çıxış edəcəyini artıq indidən onların adımları buna dəlalət edir. Və sizin də bildirdiyiniz kimi, əgər qondarma qurum yoxdursa, onun heç bir atributu Ermənistanda olmamalıdır. Halbuki deputatların qarşısında qondarma rejimin bayraqları olur. Bəli, və biz ötən həftə gördük, Koçaryan, Levon Koçaryan çıxış edərkən qondarma rejimin bayrağı idi Ermənistan parlamentində. Və eyni zamanda orada ilə Kartaya Şahramanyanın İrəvan küçələrində kartejlə gedib-getməməsi, düzdür bu məsələ ilə bağlı artıq orada müxtəlif bəyanatlar da səsləndirilməkdə idi. Amma özü-özüyündə və qurumun ofisinin olması, Dağlıq Qarabağ deməli Respublikası adı altında və s. nümayəndəliyi adı altında. Bütün bunlar bir daha onu göstərir ki, hələ Bakı və İrəvan arasında sülh müqaviləsinin imzalanmasına vaxt var və tezliklə əlbəttə ki, münasibətlər normallaşmayacaq. Əgər elementar olaraq Ermənistan Zəngəzur dəhlizini açmırsa, Zəngəzur dəhlizinə İranın şimalı yolu ilə keçən dəhlizindən eyni parametrləri və xüsusiyyətləri təqdim edirsə və bir neçə dəfə bunu həm Paşinyan dedi, həm Ermənistanın Xarici İşlər Naziri, bu deməkdir ki, biz yaxın vaxtlarda sülhdən danışa bilmərik. Zaur Məmm, BMT-də, ATƏT-də, digər beynəlxalq təşkilatlarda Ermənistan qondarma Dağlıq Qarabağ Respublikasının adından sənədlər də yayır və rəsmi yazışmalarında isə Azərbaycan ərazilərini Azərbaycanın nəzarətində olan Dağlıq Qarabağ ərazisi kimi təqdim edir. Bütün bunların nəticəsi nəyə gətirib çıxara bilər? Yəni, beynəlxalq təşkilatlar baxımından soruşuram bunu. Bilirsiniz, tamamilə doğru şəkildə vurğuladınız Ermənistan beynəlxalq yazışmalarda və təkcə yazışmalarda yox, hətta məsəl üçün Avropa İnsan Hüquqları Komitəsinə müraciətində, Beynəlxalq Ədalət Məhkəməsinə müraciətində Azərbaycan torpaqlarına iddianı bu ölkənin Xarici İşlər Nazirliyi davam etdirir. Əgər iddia varsa, əgər Arsaq Respublikası ifadəsindən istifadə edilirsə, əgər Azərbaycan Arsaq Respublikasına təcavüz etdiyi demək ifadəsindən istifadə edirsə və digər tərəfdən həmin o Arvad Mirzayan Ceyhun Bayramovla oturub sülhdən danışırsa, bu bir də onu göstərir ki, bəli, ciddi şəkildə problemlər var və bu problemlər çətin ki, yaxın vaxtlarda aradan qaldırılsın. Amma Ermənistan tərəfi bundan xəbərdardır. Azərbaycanın tam olaraq net, konkret bir ismarıcı ona var. Və bu bağlı qapılar arxasında məncə birbaşa şəkildə Nikol Paşinyana deyilib, Arvad Mirzayana deyilib. Bu tələb əlbəttə ki, onunla bağlıdır ki, biz müqaviləni
müqaviləyə görə imzalamamalı. Biz müqaviləni oturuşmuş, gələcək münasibətlərimizdə bir daha müharibənin təkrarlanmaması bir sənəd kimi qəbul etməliyik. Bu isə onu deməyə əsas verir ki, Ermənistan konstitusiyasını dəyişməlidir, Ermənistan müstəqillik haqqında bəyanaməsini dəyişməlidir və Ermənistan sıfırdan öz sərhədləri ilə bağlı, öz gələcək perspektivli ilə bağlı, gələcək niyyətləri ilə bağlı demək, sıfırdan nəzərdə tutulan ifadələrdən və yeni ideyalardan istifadə etməlidir. Cənab Prezident dedi, artıq bugündən sonra 2024-cü ildən başlayırıq, Azərbaycan yeni milli ideya ətrafında dövlət və xalq birliyini biz görəcəyik. Bəs Ermənistanda bugünkü milli ideya nədir? Bu suala birinci Ermənistan daxilində cavab tapmalıdır. Yəni onların milli ideyası böyük Ermənistandır, Türkiyə və Azərbaycana qarşı torpaq ideyalarıdır, yoxsa onların yeni milli ideyası tutalım ki, Avropaya inteqrasiya, hüquqi demokratik bir cəmiyyət, qonşuların torpaqlarına göz dikməmək olacaq da. Hansıdır? Bunu seçim etməlidirlər. Sözdə Nikol Paşinyan liberal dəyərlərdən danışır və Qarabağ və s. kimi ifadələrdə kifayət qədər ehtiyatlıdır. Amma bağlı qapılar arxasında onun nümayəndələri görüşərkən çox təəssüflər olsun ki, biz tamamilə başqa vəziyyəti görürük. Və bizim dediklərimiz, məsələn, konstitusiyasıdır, müstəqillik haqqında bəyanaməsidir və s. Əgər onlar 30 il əvvəl baş veribsə digər hakimiyyətlər dövründə, bəs yaxşı indi 2023-cü ilin payızında Ermənistanın Avropa İnsan Hüquqları Məhkəməsinə verdiyi sorğularda, 2021-ci ilin 28 may tarixində Ermənistanın yenə də müraciətlərində biz nələri görürük? Tamamilə açıq şəkildə Arsaq Respublikası ifadələrindən istifadə edilməsinə, hətta 28 may 2021-ci il tarixində MDB-də demək, saxta coğrafi adlarla bağlı müzakirə edilərkən və qərar qəbul edilərkən Ermənistan amma ilə onu qəbul etdi və bildirdi ki, Azərbaycan Arsaq Respublikasına hərbi təcavüzü dayandırmadığında Azərbaycan istisna edilir. Yəni Ermənistanın bu qərara qoşulması. Bu artıq açıq şəkildə burada iki termindən istifadə edilib, Azərbaycan Respublikası və Arsaq Respublikası. İndi biz onlarla necə sülh müqaviləsi bağlamalıyıq və bütün bunları o kontekstdə həm də danışmaq olar ki, bizi bilirik də Avropa Şurası Parlament Assambleyasıdır, Avropa İttifaqıdır, ayrı-ayrı qərbdəki təsisatlardır, beynəlxalq təşkilatlardır. İndi hamı Azərbaycanı günahkar edir. Azərbaycanı ittiham edirlər. Nədə siz Azərbaycanı ittiham edirsiniz? Bu adamlar sülhə hazır deyil. Sülhə hazır olan öz dövlətçiliyinə aid olan bütün hüquqi sənədləri sıfırlayar. Amma bunlar əgər sülhə hazır deyilsə, gələcək mümkün müharibə təhdidi qarşısında kim kimə kömək etməlidir və sizin də burada rolunuz nədən ibarət olacaq? Bunu məncə qərbdə ilk olaraq çox yaxşı düşünməlidirlər. Zahir Məmməli, bir qədər əvvəl beynəlxalq təşkilatlarının adını çəkdiniz. Avropa Şurası Parlament Assambleyası bir qədər əvvəl belə bir xəbər yayıldı ki, Aşbada Almaniyanın təşəbbüsü ilə Azərbaycan nümayəndə heyətinə qarşı sanksiya tətbiq edilməsi planlaşdırılır və iddia olunur ki, günün ikinci yarısında belə bir qərar açıqlanacaq və biz bilirik ki, Aşba bundan əvvəl Rusiya nümayəndə heyətinə qarşı belə bir qərar qəbul etmişdi. Necə düşünürsünüz? Bu qərar qəbul olunarsa belə bir qərar, bunun arxasında duran səbəblər nədir və sizcə indi Aşba kimin sifarişini yerinə yetirir? Avropa Şurası Parlament Assambleyası əgər Rusiyaya uyğun olaraq, çünki biz gəlin bu məsələləri bir-birindən ayırt etmək lazımdır. Niyə Rusiya deputatlarına qarşı sanksiyalar tətbiq etdilər? Bir neçə dəfə Avropa Şurası Parlament Assambleyası bunu edib mərhələli şəkildə. Bu Krımla bağlı, bu şərqi Ukrayna torpaqları ilə bağlı hələ 10 il əvvəl baş vermiş hadisələrindən bağlı idi, izah edilirdi və Rus deputatlarını ora buraxmırdılar. Sonradan amma özləri artıq belə deyək də vadar oldular, gördülər ki, yox, Rusiyanın da iştirakı orada vacibdir. Və daha sonra ən son bu 2 il əvvəl başlayıb verən, fevral ayında baş tutan, deməli, Rusiya və Ukrayna arasındakı müharibə. Yaxşı, bu presidentin Azərbaycana nə aidiyyatı var? Nə var ki, Azərbaycan Avropa Şurası Parlament Assambleyasının diktəsini qəbul etmir və müxtəlif bəhanələrlə Bakını ittiham edirlər. Bu çirkab bir oyundur. Və etiraf edək ki, Avropa Şurası Parlament Assambleyası olsun, Avropa İttifaqı olsun və yaxud digər qurumlar olsun, ciddi şəkildə Avropalılar qarşısında Azərbaycanın gözdən salınması ilə
bunlar məşğul olurlar. Və bugünkü yeri gəlmişkən sanksiyaların müzakirəsinin məhz Almanya tərəfindən başladılması qoca Avropada Almanya və Fransanın artıq bir cinahda olmasının göstəricisidir. Çünki bundan əvvəllər Almanya daim balansı qoruyurdu. Hətta Angela Merkel bir neçə dəfə Serj Sarkisyana Ermənistanın və Azərbaycanın ərazi bütövlüyünə bağlı onu qızardacaq adımlar da atırdı. Berlinə məşhur Serj Sarkisyanın səfəri zamanı Angela Merkelin onu demək olar ki, pərt etməsi və s. Amma bugünkülər nə idi? Bugünkülər niyə Azərbaycanı da arxa-arxaya ittiham etməklə məşğuldurlar? İttihamlardan biri də odur ki, nə var, nə var Bakı, Laçın dəhlizinə, onlar belə bu termindən istifadə edirlər, Laçın yoluna Avropa Şurası Parlament Asambleyasının nümayəndələrini buraxmayıb. Yaxşı, birincisi, Aşpanın nümayəndələrinin Laçın yolunda nə işi var? Aşpa nümayəndələri məgər bu monitoringlə məşğul olmalıdırlar mı? Onların belə funksiyaları var mı? İkincisi, Aşpa monitoringlə məşğul olmaq istəyirdisə, belə bir qurum uydusa, insan hüquqları ilə bağlı belə deyək də, hər hansı bir narahatlığı var idisə, o zaman onu bunu edəcək Azərbaycan ərazisində kifayət qədər belə deyək, səbəbləri var idi. 1 milyon bizim qaçqı və məcburi köçkünlərimiz vardı, Aşpa haradaydı. Üçüncüsü, hər bir beynəlxalq təşkilat başa düşməlidir ki, onlar Şuşaya da gedərkən, onlar Xankəndinə də gedərkən, onlar Laçına da gedərkən, Azərbaycan vasitəsilə Azərbaycan ərazisindən bunu etməlidirlər. Ermənistana müraciətlər, bundan qabaq, yəni bu son sentyabr olaylarına qədər Ermənistana müraciət edirlər. Laçın yolu onların üzünə açıq olarkən və s. Yəni bundan uzaqlaşmaq lazımdır. Və yaxud bizdəki seçkiləri bəhanə edərək, hərçənd ki, hər kəs bilir ki, hansı beynəlxalq təşkilat istəyirsə bura gələ bilər. Düzdür, biz bilirik, Avropa Şurası Parlament Asambleyasının onsuz da bəyanatları, yekun hesabatları Azərbaycana qarşı olacaq, Azərbaycan əleyhinə olacaq. Ona görə ki, bir dəfə də olsun, onlar obyektivliyi güdməyiblər və dəfələrlə biz bunun şahidi olmuşuq. Hətta ən son hadisələrdə niyə Avropa Şurası Parlament Asambleyası bəyan etmədi ki, 19-20 sentyabr hadisələri Azərbaycanın ərazi bütövlüyünü tam olaraq bərpa etdiyi bir gündür. Biz çox şadıq ki, Arsaq Respublikası artıq yoxdur. Amma orada da deyərdilər ki, bəli, amma erməni ailəsinin də hüquqlarını qorumaq lazımdır və s. Niyə belə bir bəyanatlar vermirlər? Tam olaraq Azərbaycan ərazi bütövlüyünü təhdid altına alacaq, hörmətsiz bir bəyanatlar verirlər. Bir dəfə də olsun separatçıları pisləyən, separatçı liderləri pisləyən bəyanatlar verməyiblər. İndi də ara sıra Ermənistan hakimiyyəti ilə birləşərək, buradakı Bakıda o cəlladların, Qondarma Respublikasının müxtəlif liderlərin tutulmasını da əlbəttə ki, Azərbaycanda təzyiq vasitəsi kimi istifadə edirlər. Ümumilikdə Aşpanın bu mümkün sanksiya tətbiqi, söhbət Azərbaycan nümayəndə heyətinin, Avropa Şurası Parlament Asambleyasındakı Azərbaycan nümayəndə heyətinin iclaslara buraxılmamasından gedir. Burada Azərbaycanın itirəcəyi heç nə yoxdur. Buraxmaq istəmirlər, qəbul etməsinlər. Amma sonda özləri vadar olacaqlar və Azərbaycanı qəbul edəcəklər. Bunu da unutmasınlar. Necə ki, Aşpa bugün əgər qəbul edəcəksə, Azərbaycan nümayəndə heyətinin həmin iclaslarda fəaliyyəti məhdudlaşsın, elə də zaman gələcək. Zaman gələcək və özləri gedəcəklər ki, qayıdın geri. Zahirən, bugün Avropada daha bir iclas var. Avropa İttifaqı Xarici İşlər Nazirlərinin iclası Brüsseldə baş tutur. Hazırda da iclas davam edir. Bu iclasın bir neçə mövzusu var. Onlardan da biri Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılmasıdır. Mən xatırlayıram ki, bundan əvvəlki iclasdan sonra Josep Borrell Azərbaycan əleyhinə çox kəskin ifadələr işlətmişdi, açıqlamalar vermişdi. Güya Azərbaycanın Ermənistanın ərazi bütövlüyünü pozacağı ilə bağlı iddialar səsləndirmiş. Öz aləmində Azərbaycana xəbərdarlığı etmişdi və s. Bugünkü iclasdan sonra da bu cür açıqlamaların davam edəcəyini gözləyirsinizmi, yoxsa daha bir yumşaq ton seçiləcək? Avropa İttifaqı çox vacib bir qurumdur və Azərbaycan daima Avropa İttifaqı ilə münasibətlərə böyük önəm vermişdi. Amma təəssüflər olsun ki, biz yenə də burada
bəzi qrupların ittifaq səviyyəsində ölkəmizə qarşı təzyiq siyasətini görməkdəyik. Ötən həftə məsəl üçün Avropa İttifaqının Azərbaycandakı nümayəndəsi Mixalkonun bəyanatı Azərbaycan Xarici İşlər Nazirliyinin etirazına səbəb oldu. Yersiz bir, belə deyək də, onun tərəfindən atılmış bir bəyanat idi, lazımlı deyildi, ondan soruşan da yox idi. Bugün biz gözləyirik, biz həm Charles Michel'dən, həm Josep Borrell'in necə çıxış etməsini gözləyirik. Bu birbaşa olaraq Azərbaycanla bağlı müzakirə deyil, sadəcə olaraq gündəlikdə bir neçə məsələ var. İlk növbədə olan Ukrayna məsələsinə görə toplaşırlar. Çünki son zamanlar Ukraynada narahatlıq var ki, Avropa İttifaqı Rusiya ilə belə deyək də, yeni proseslər fövqündə Ukraynanı tək bıraxacaqdır, amma tək bıraxmayacaqdır və düşünürəm ki, bugün tam olaraq Ukrayna dəstəkləri ifadə ediləcək Avropa İttifaqı tərəfində. Hərçənd Şərqi Avropa artıq Brüsselin, Parisin və Berlinin siyasətini dəstəkləmir və ciddi şəkildə gələcək aylarda bununla bağlı problemləri mən gözləyirəm. Və Azərbaycan-Ermənistan arasındakı yeni prosesindən bağlı çox güman ki, orta sabit bəyanatlar veriləcəkdir. Çünki Avropa İttifaqı başa düşür ki, o moderatorluğu itirə bilər, artıq itiribdir. Moderatorluğu bir daha ora biz geri qayıtmamasını sizə bilərik. Və burada mən həm də onu görürəm ki, bütün bu anti-Azərbaycan mövqeyinin əsasında okean ortayında dayanmış bəzi demokrat qruplar, Soros, Macron və s. dayanır ki, hamısı əslində eyni kökə sahibdir və birbaşa olaraq hal-hazırda mübarizə Zəngəzur uğrunda gedir. Kim Avrasiyanın orta xəttində yerlənəcək və buradakı arteriyaya, böyük Avrasiyanın arteriyasına sahiblənəcəkdir. Və eyni zamanda, axı bunlar öyrəşiblər, tez-tez haradasa hakimiyyətləri dəyişməyə, biz gördük, Argentinadakı lideri gördük, biz indi bir məkanda digər ölkələrdəki liderlərin, o ölkələrin artıq qərbin birbaşa olaraq maşası siyasəti yürütdüyünü görürük. Biz Ermənistanda Nikol Paşinyanı görürük. Azərbaycanda onların məqsədlərinə çatmırlar. Milli ideyamızı dəyişmək istəyirlər, milli mentalitetimizi dəyişmək istəyirlər, dövlətçilik ənənəsini məhv etmək istəyirlər. Bunu bacarmadığında Azərbaycan hakimiyyətinə də, qərbdəki Azərbaycan deputatlarına da, nümayəndələrinə də bu və yaxud digər şəkildə sanksiyaların müzakirəsi və il ərzində hətta tətbiqi də istisna deyil. Amma sonda Azərbaycan öz prinsipial mövqeyini davam etdirəcək və onların nə qəbul etməsindən asılı olmayaraq biz öz yolumuzdan gedəcək və bu yolda artıq əgər Azərbaycan-Ermənistan danışıqlarından danışırıqsa, yaxın vaxtlarda qərbdə heç bir görüş yəqin ki keçirilməyəcək və beləcə biz onlara cavab verəcək. Təşəkkür edirəm sizə Zarif müəllim. Çox sağ olun. Səhət tamaşaçılar, diqqət mərkəzinin qonağı siyasi şərhçi Zarif Məmmədov idi. Proqrama Nigar Sabirqızının təqdimatında baxdınız. Bizi izlədiyiniz üçün təşəkkürlər.